Əslən Tovuz rayonundan olan və 2-ci Qarabağ müharibəsində iştirak etmiş Aslan Tağıyev bu gün Milli Məclisin qarşısında öz rayonundan seçilmiş deputat Ülviyə Ağayevanı axtardığını bildirib. Qazinin deputatı axtarma səbəblərini isə daha ətraflı video müraciətdə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq. Özünüzü təqdim edin. Bir dəqiqə mövqeyi. Mən Tağıyev Aslan Varis olacaq. Nə üçün gəlmişsiniz? Mən deputat axtarım. Deputat Ülviyə Ağayevanı. Tutun, plakatınızı açın baxın. Bugün Milli Məclisin qarşısına. Mən müalicə. Müalicə ilə bağlıdır. Mən müalicə istəyirəm. Haradan gəlmişsiniz? Bugün Toz rayonu aşağı Quşu kəndində yaşayan Tozdan. Gəlmişəm, dərdimə baxan yoxdur. Ondan sonra biri gəlib birini qapımı döyən yoxdur ki, görüm nə var, nə yox. Mənim özümə kömək lazımdır. Mən bir də xəstəli, əsəl. Gözüm də zədəlidir. Açan kimi göynəmə baş verir, ağrılar baş verir, sinirlərim oyaqdır. Mən xahiş edirəm, mən deputatım Ülviyə Ağayev gəlsin, mənim qarşıma çıxsın. Ümumiyyətlə deputatımız sizinlə görüşür mü? Yox, görüşmür. Ona görə də belə bir plakat gətirmişsiniz ki, deputat axtarır. Bəli, gəlsin, mən müalicə eləsin. Mən sağlamlığıma qoyuşdum. Mən iki dənə uşağımın üzünə çıxamıram. Hərbi hospitalda nədir? Hərbi hospitalda heç mənim sənədlərimi iş tapamırdı dünən. 4 ay verdiyim sənəti çıxardıb üzə gətirəmdir. 4 aydır vermişəm. Şəhadətnaməndirmə deyirlər, o deyir, bax, o verilməlidir mənə, o verilmir. Sənətim verilmir mənə. Bax, keçən dəfə də müraciət eləmişdim, kömək eləyən oldu mu? Yox, heç bir köməkli yoxdur, heç bir yerdən, heç bir dəstəyim yoxdur. Mən bir arxasız bir insanım, yəni arxamda bir daim yox, əmim yox, gələn mənə çəkə qabağa apara. Dərdimə şərik edir. Mən öz əlimin əməyinlə işləyib pul qazanıb uşaqlarımı dolandıran adam olmuşam. Vətən müharibəsinə harada başlamışsınız? Hara getmişsiniz? Könüllü mü getmişsiniz? Könüllü getmişəm, bəli. Getmişəm, müraciət eləmişəm. Könüllü də yazılıb getmişəm xidmətimə. Orada da yaralanıb gəlmişəm, bax bu vəziyyətə düşmüşəm. Bilən plakat zəmanınızı verib tarzı hansı çağırır? Harada yaralandın? Hansı ərazi? Ağdərə. Ağdərə. Ağdərə istiqamətində çıxmışam, minamiyotun vannasına çıxmışam. Bu vəziyyətdəyəm. Yəni, xahiş edirəm, bizim, mənim deputatım gəlsin məni müalicə elətsin. Onda bir yaxınlaşarsınız, elə milli məclisdə. Gedək, problem yoxdur, gedək. Baxın, deputatım Ülviyə Ağayevə gəlsin, burada mənə cavab versin. Sizin mənim qarşıma. Mən dərdimə şərik. Müraciət eləmişdim mi özünə keçən dəfə? Müraciət eləndi dedi, sabahlayacaq, eləncək, hələ heç şimdə gününə gəlmiş nədə bu baxılmış. Bəs dərmanlarınız adı necə? Dərmanlarımız, bizim bir xeyriyyəçi tanımız var, o alıb gətirir. O aldırdı, verdi mənə. Yeganə xanımdır, Allah ona can sağlığı versin, alanı da gətirəni də. Yəni mənim o dərmənə imkanım olmadığı, pulum olmadığına görə mən ağız açdım. Mən heç kimi ağız açan insanı döydüm. Nə bunlardan mal istəmirəm, nə mülk istəmirəm, nə pul istəmirəm. Sadəcə olaraq sağlamlığımı istəyirəm. Mənim sağlamlığıma qovuşdursunlar. Gedirəm o həkimin yanına, o həkim bu həkimin üstünə göndərir. Bu birisi həkim onun həkim. Nə baxan yox, nə ortada futbol topu kimi çiliyirlər adamı. Bilməyəsən, dərdini gedə kimə deyəsən. Nə tərcə edə, müraciət eləyəsən. Sorunçana da deyir ki, sən məndən ötərim gedib vuruşmuşsan. Elə səndən ötər gedib vuruşmuşam. Bəli, səndən ötər. Sənin namusundan, qeyrətindən ötər gedib vuruşmuşam. Kim deyirdi sözləri? Deyənlər var da, deyənlər var. Deyənlər var. Niyə? Mən haqlı. Yalnız, yenə də təkrar olaraq deyirəm ki, mən pul, mal, ev, maşın istəmirəm. Mən sağlamlığımı istəyirəm. Sağlamlığımı. Mən 2 dənə körpə balam var, mən o 2 dənə körpə balamın üzərinə çıxamıyorum. Gedəm bilə. Valla əsəb, klokum dolu dərməndir. Bax, dərmənlərim üstündə saxlayıram. Bax, alınıb verilən dərmənlərdir hamısı. Bax, üstündə saxlayıram. Əsəb oldum, tutma tutanda iğnə çatmasa mən özümə gələm bilə. Allah şadıdır, mənim rayonumdakı həkimlərim, polislərim məni orada nə gündə saxladı, nə gündə vəziyyətdə məni ora çatdırdılar. Niyə? Pislik mi elədi?
Azərbaycanın bir oğlu kimi mən də vətən üçün getdim vuruşdum. Mən də vətənim üçün, namusumuz üçün, qeyrətimiz üçün getdim vuruşdum. İndi də məni belə yaqalt edirlər, tapdalırlar. Niyə? Nəyə görə? Sağ ol. Yoxdur. Mən deputatım Ülviyə Ağayev lazımdır. Gəlsin burada mənim sağlamlığım üçün mənə müalicə versin. Sağalım. Mən iki dənə körpə sağıma gedim. Mən üzərinə... Onlar üçün gedim işləyim, bu əllərinin zəhmətinlə onlara pul qazanım. Mən pul istəmirəm, mal istəmirəm, mülk istəmirəm, bir nə sağlamlığımı istəyirəm. Çıxsın deputat Ülviyə Ağayev, oradan gəlsin. Mən... Köməklik sizə edərik sənə. Köməklik eləyin, qardaş eləyin. Mən köməklik eləyin. Siz də bir ananın evladısınız, mən də bir ananın evladıyam. Heç polis kimi yox, bir qardaş kimi gəldi üz-üzə danışaq, qardaş kimi mən sizə dərdim. Gəldi sənə problemi həll edək. Gəldi inlə ilə bağlı. Nə problemimiz var? Mənim problem, mən gəlmişəm, həkim deyir, sağ yaxşısan, nə olur? Əlində cibinə qov. Elə bil, şeydir, ekstrasensdir bu, mənim kimi olanı bilir bu. Deyir, mən görmürsən mənim sirrimi, sifətimi, sən mənim əsəblərimi yüzümdən oxuya bilmirsən. Deyir, sənin heç nə yoxdur, çıx get. Və belə həkimlərimiz var, belə vicdansız həkimlərimiz var. Bizi bax, belə bax, bu cür, təhmən döyəmək. Açım telefonumu göstərdim, gör nə qədər qazilər var, gör nə qədər dərdini deyəs insanlar var. Niyə bir eləyirlər ki, niyə, nəyə görə? Nədir bizim günahımız? Qardaş, mən sağlamlığımı istəyirəm. Valla, iki dənə körpə balam var. Mən əsəb olanda bir yaradan bizi Allah bilir. Əgər Allaha inamımız varsa, Allah bilir ki, mən nə gündə oluram. Və mənim halım nə gündə olur, o iki dənə körpə şuağıma mən nələr eləyirəm, onu Allah bilir. Niyə? Mən onları dünyaya gəlib ki, onlara mən zulüm verim, əziyyət verim, onları gündə döyüm. Xaş edirəm, mən gəl gedək, qolumdan tut, apar məni Rüyağa evin yanına, mən ona dərdimi deyim, söyləyim ona, çıxım da varım gedim. Kim eləyirsiniz? Allahın dostunu, elə bir məqama gəlib çatıram ki, bax özümüzə bax, əsəb oldum qutardı getdi, bax burdan ya soxucam, öldürücam özümü. Valla düz deyirəm, belə yaşayış mı olur, hə? Nətər yaşayışdır bu? Aleyküm salam. Nə köməklə göstərə bilərəm? Mənə deputat Ülviyə Ağayevə lazımdır ki, aparasın mənə. Biz sizə köməklə, yaxşı. Eləyim. Olur. Mənə bir yaxşı olsun. Gəl, yaxşı. Gəl, yaxşı. Gəl, yaxşı. Gəl, yaxşı. Əmən sosial müdafiəsinə gedmişəm, mənə qəbul eləmir. Deyir ki, mənə deyir ki, sən nə arıqsan deyirsən, mən nə verim? Deyirəm ki, kişinin olursa, mənə hər şey verməlisən. İş mənə qəbul eləmir, qapıdan çəhəri bıraxmır, girmək olmaz deyir. Rəsmin bir dəqiq, səbir olun, bir dəqiq izah edir. Gəl, gəl, gəl. Başlayın, səkişi deyandırırız. Gəl, gəl, gəl. Səkişi deyandırırız, biz ona kömək edəcəyik.